Amerika'ya realdan baxırsınız. Amerika Birleşmiş Ştatlarında 4-cü dəfə olaraq ex-prezident Donald Trump'ı məhkəməyə cəlb olunması xəbəri yayıldı və bu hadisə dünən Georgia Ştatına Amerikanın ex-prezidenti Donald Trump gələrək məhkəməyə cəlb olundu və artıq onun həbs olunma qərarı çıxdı və həbs şəkilləri çəkildi. Mətbuata bu haqda məlumat verildi və Donald Trump'ın özü bu haqda məlumat verdi və bunu təsdiqlədi. 200 min Amerika Birləşmiş Ştatları dolları civarında cərimə olunaraq ev dustağı şəklində azadlıqdadır. Ancaq bu azadlıq demək deyil. Məhkumun ev şəklində Amerika daxilində azadlıqda olduğudur və Donald Trump'ın dediyinə görə 200 min civarında cərimə olunaraq və evə buraxılması həm də şərtlər əsasında baş tutdu və bu şərtlərdən biri də 13 maddə ilə cəzalandırılan, suçlandırılan Donald Trump bu 200 min civarında şərtlərindən biri məhkəmə prosesinin baş verməsi və bu haqda heç bir mətbuata və heç bir yerdə açıqlama verməməsidir. Donald Trump isə Amerika Birləşmiş Ştatlarının suverenliyi və Amerika Birləşmiş Ştatlarında demokratiyanın olmasını nəzərə alaraq mənə heç kim bu haqda heç bir cərimə tətbiq edə bilməz və bu qanunları verə bilməz deyə qeyd etdi və o xalqının bu 2024-cü ildə baş tutacaq seçkilər əsasında bütün bunların bir oyun olduğunu və seçkilərin dəyişdirilməsi və seçkilərin buna görə bu bütün bunların baş verdiyini qeyd etdi və dövlətinə, xalqına inandığını qeyd edərək Amerika demokratik bir respublika olduğu üçün öz hüquqlarını qoruyaraq və onun danışma hüququnun olduğunu qeyd etdi və bununla da ilk dəfə olaraq Amerika Birləşmiş Ştatlarının ex-prezidenti həbs cəzası tətbiq olundu və həbsə aid şəkilləri çəkildi və təqsirli bilindi. Amerika Birləşmiş Ştatlarından Vaşinqtondan Real TV-nin xüsusi müxbiri Nadirə Məmmədova.